Salam əziz izləyicilər. Bugün sizlərlə ümumdaxili məhsul və ümummilli məhsula aid olan məsələlər necə həll olmalıdır ona baxacağıq. Deməli, öncəliklə heç bir düstur öyrənməyinizə ehtiyac yoxdur. Bunu bir Venn diaqramı kimi təsəvvür edin. Ümumi daxili məhsul, yəni ölkə daxilindəki ümumi məhsul. Məsələn, bizim tarla şirkətini götürək. Bu Azərbaycana məxsus bir şirkətdir. Bir də götürək məsələn Coca-Cola. Coca-Cola isə xarici şirkətdir. Azərbaycanda həm Coca-Cola'nın zavodu fəaliyyət göstərir, həm də bizim tarla. Azərbaycan daxilində fəaliyyət göstərir. İkisinin də gəliri olacaq ümumi daxili məhsul. Bir də var ümumi milli məhsul. Ümumi milli məhsul nədir? Milli məhsul, yerli məhsul deməkdir. Məsələn, bizim tarla yenə deyəcəyik, Azərbaycan daxilində olan müəssisəsi də yenə ümumi milli məhsulə aid olacaq. Başqa bir ölkədə ola bilər zavodu olsun. O da ümumi milli məhsul, yəni Azərbaycanın sərhədlərindən kənarda ola bilər. Amma ümumi daxili məhsul Azərbaycan daxilində olmalıdır. Fərqi yoxdur, yerli və yaxud da xarici şirkət. Ümumilli məhsul isə yerli məhsul olmalıdır. Fərqi yoxdur, Azərbaycan daxilində yoxsa xaricində. Bu ikisinin oxşar cəhəti ölkə daxilində milli şirkətin istehsal etdiyi məhsul. Həm ümumi daxili məhsuldur, həm də ümumi milli məhsul. Ölkə daxilində xarici şirkətlərin istehsal etdiyi məhsul və xidmətlər ölkə daxilindəki xarici şirkət. Bu artıq ümummilli deyil, çünki xarici şirkətdir. Sadəcə ümumi daxili məhsul. Onda bu kvadratı götürsək ümumi daxili məhsul ölkə daxilində olan xarici və milli şirkətlərin istehsal etdiyi ümumi məhsul və xidmətlər. İndi isə ümummilli məhsula baxaq. Ölkə xaricində və ölkə daxilindəki milli şirkətlərin istehsal etdiyi məhsul və yaxud da xidmətlər. Bu Venn diaqramını sadəcə yadda saxlamaq lazımdır. Bununla da biz bir çox məsələləri həll edə bilərik. Gəlin indi bir neçə məsələnin həllinə baxaq. Deməli, ümumidaxili məhsulun dəyəri 98 milyarddır. Gəlin bir Venn diaqramı çəkək. Ümumi daxili məhsul, ümumi daxili məhsul, ümumi milli məhsul. Ümumidaxili məhsulun dəyəri 98 milyarddır. Yəni bu bütöv çevrə nə qədərdir? 98 milyard. Ümumi milli məhsul isə 37 milyarddır. Ümumi milli nə qədərdir? 37 milyard. Yaxşı. Ölkə xaricindəki, yəni artıq bu ümumi daxil deyil, milli şirkətlərin ölkədən çıxdıq, ölkə xaricindəki milli şirkətlərin istehsal etdiyi məhsulun dəyəri 31 milyard dollardır. Yazırıq burada 31 milyard dollar. Bundan sonrası asandır da. Baxın, ümumilli məhsul ümumilikdə 37 milyard idi. Onun 31 milyardı ölkə xaricindədir. Ölkə daxilində olanı nə qədərdir? 37 çıxılsın 31. Nə qədər eləyəcək? 6 milyard. Yaxşı. Onda burada olacaq 6 milyard, yəni ölkə daxilindəki yerli şirkətin istehsal etdiyi məhsul və yaxud da milli şirkət. Bu çevrəni gəlin tapaq. 98-dən çıxaq altına. 98 çıx 6 nə qədər eləyir? 92. Burada da olacaq 92. Bu 92 də nə olacaq? Ölkə daxilindəki xarici şirkətin istehsal etdiyi məhsul. Bizdən də onu istəyir. Ümumi daxili məhsulda xarici şirkətlərin payını hesablayın. Nə qədərdir? 92 milyard. A variantı. Keçdik növbəti məsələyə. Deyir ki, ölkədə ümumi daxili məhsulun miqdarı 600 milyard dollardır. Yenə çəkirik çevrəmizi. Nə qədərdir ümumi daxili məhsul, ümumi milli məhsul? Ümumi daxili məhsul 600 milyarddır. Ümumi milli məhsul, ümumi daxili məhsulun 50% qədəridir. Gəlin ümumi milli məhsulu tapaq. Ümumi daxili məhsulun 50%dir. İndi yəni 600-ün 50%-ni tapmaq lazımdır. Bu da eləyəcək 300 milyard. Deməli, ümumi milli məhsul da 300 milyard edir. Ölkə şirkətlərinin, yəni yerlidir, xaricdə istehsal etdiyi, artıq ölkə daxilindən çıxdıq. Bu məhsul və göstərdikləri xidmətin dəyəri ümumi millinin 30%. Ümumi millimiz nə qədər idi? 300. 300-ün 30%-ni tapaq. Nə qədər eləyir o da? Bu da hardasa eləyəcək 33, 90. 90 milyard.
Hətta ölkə daxilində də tapa bilərik. Xarici şirkətlərin bu ölkə daxilində istehsal etdiyi, ölkə daxilində amma milli deyil, xaricidir. Bunu tapmalıyıq. Nə edəcək? 300-dən çıxacağıq 90-ı, eləyəcək 210. Düzdür. Ümumi daxili məhsul ümumilikdə nə qədər idi? 600-dür. Onu 210-u yerli şirkətdir. Nə qədər xarici şirkətdir? 600 çıxılsın 210. 600-dən də 210 çıxanda nə qədər edir? 390. Deməli cavabımız nədir? 390. Çox sadə, yəni hesablamaları beyninizdən də edə bilərsiniz. Rahat şəkildə hesablayıb cavabı tapa bilirsiniz. Daha sonra 3-cü sual. Ölkənin ümumi daxili məhsulunun dəyəri 80 milyard. Yazırıq. Deməli, ümumi daxili məhsul və ümumi milli məhsul. Ümumi daxili məhsul 80 milyarddır. Yazdı burada 80. Ümumini göstərəndə aşağıda yazın ki, sonra bunların cəmi ümumi daxili etsin. Ümumi milli məhsulun 40%-i ümumi daxili məhsulun 20%-nə bərabərdir. Gəlin birinci ümumi daxili məhsulun 20%-i, yəni 80-in 20%-ni tapaq. Nə eləyəcək? 16. 16 ümumi milli məhsulun 40%-idir. Bizə nə lazımdır? Onun 100%, yəni tamı. Yəni nə edirik? 16'yı 4'e bölüb 10'a vururuq. Bu da 4 eləyəcək. 4, 10, 40. Deməli, ümumi milli məhsulumuz isə 40-dır. Bizdən də söz yox. Ümumi milli məhsulun dəyərini soruşurdu. O da 40. C variantı. Daha sonra deyir ki, ölkənin ümumi daxili məhsulunun həcmi 36 milyard dollardır. Yenə çəkək dairələrimizi. Ümumi daxili məhsul, ümumi milli məhsul. Nə qədərdir? 36 milyard dollar. Ümumi milli məhsul isə 18 milyard dollardır. Daha sonra bu dövlətin ölkə xaricindəki, yəni ölkə daxilindən çıxdıq xaricə, söhbət buradan gedir. Ümumi milli məhsulun daxilində ölkə xaricindəki yerli məhsul. Nə qədərdir? 8 milyard. Yazırıq burada 8-i. Bunu yazdıq, düzdür. Artıq ölkə daxilindəki yerli şirkəti bilirikmi? Bəli, bilirik. 10 milyard dollar. Başqa bir digər dairədə isə ölkə daxilindəki yerli şirkəti bilirik. Bəs ölkə daxilindəki xarici şirkəti necə tapacağıq? 36-dan onu çıxırıq. O da nə qədər edir? 26 milyard dollar. Bizdən nə istəyir? Ümumi daxili məhsuldakı xarici şirkətləri payı. Xarici şirkəti tapdıqmı? Bəli, tapdıq. Nə qədər edir? 26. Cavab olacaq nə? B variantı. Ümumi daxili məhsula aid 5-ci sual. Ölkədə ümumi daxili məhsulun dəyəri 300 milyard dollardır. Çəkirik dairələri. Ümumi daxili məhsul, ümumi milli məhsul. Ümumi daxili məhsul nə qədərdir? 300 milyard dollar. Daha sonra ümumi milli məhsulun 25%-i ölkə xaricindəki yerli şirkətlər. Ölkə xaricindəki yerli şirkətlər bu qədərdir. 25%. Və bu da 75%-də. Ölkə daxilindəki yerli şirkət, ölkə xaricindəki yerli şirkət. Ümumi daxili məhsulda istehsal olunan məhsulun, yəni buradakı 300 milyard dolların 50%-ni xarici şirkətlər təşkil edir. Yəni bu. Daha doğrusu bu tərəf. Demək 50%-ni də yerli şirkətlər edəcəkdir. 50% eyni şeydir. Demək biz 300-ün 50%-i ümumi milli məhsulun 75%-nə bərabərdir. Gəlin onu tapaq. 300-ün 50%-ni tapaq öncəliklə. Bu edəcək 150 milyard. Deməli, ümumi milli məhsulun 75%-i 150 milyarddır. Bizə nə lazımdır? Deməli, ümumi milli məhsulun miqdarını hesablayın. Yəni, ümumi 100% hesablamalıyıq. Bunu da tapmaq üçün nə edirik? Deməli, 150-yi 75-ə bölüb 100-ə vururuq. Bu da nəyə bərabərdir? 150 75-ə bölünəcək. 2 dəfə 2 də 100-ə vuranda eləyəcək 200. Deməli, ümumi milli məhsulun ümumi miqdarı nə qədərdir? 200 milyard dollar. Cavab olacaq E variantı. 6-cı suala baxırıq. Deyir ki, ölkədə ümumi daxili məhsul 70 milyard dollar. Ümumi milli məhsul isə 100 milyard dollardır. Ümumi daxili məhsul, ümumi milli məhsul. Deyir ki, yerli şirkətlərin
Aha, deməli milli məhsuldur, yerli şirkət. Yerli şirkətlərin ölkə daxilindəki, yəni ölkə daxilində olmalıdır kəsişmə nöqtəsi. Nə qədərdir? Yerli şirkətlərin ölkə daxilindəki payı 40 milyard dollardır. Aha. Biz nəyi tapmalıyıq? Ölkə şirkətlərinin xaricdəki payını. Yəni ölkə şirkəti olmalıdır. Yerli şirkət olmalıdır. Xarici şirkətlərin bu ölkə daxilindəki payından neçə milyard dollar çox olduğunu hesablayın. Yəni hər ikisini tapmalıyıq. Öncəliklə ümumdaxili məhsul əgər 70 milyard dollardırsa, onun 40 milyard dolları yerli şirkətdirsə, neçə milyard dollar xarici şirkətdir? 30 milyard dolları. İndi keçək bu tərəfə, ümumi milli məhsula. Ümumi milli məhsulun 100-dürsə, onun 40-ı ölkə daxilindədirsə, nə qədər ölkə xaricindədir? Təbii ki də 60-ı. İndi biz nəyi tapmalıyıq? Neçə milyard çox olduğunu tapmalıyıq. Yəni fərqi tapmalıyıq. Nədən? Yenə təkrar edək. Ölkə şirkətlərinin xaricdəki payının, yəni 60 çıx. Xarici şirkətlərin ölkə daxilindəki 30. 60 çıxılsın 30-u da eləyəcək 30. Cavab olacaq 30 D variantı.